Rusiya İrəvanda siyasi iradə olarsa üç tərəfli samitə çıxmaq perspektivi ilə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərini qəbul etməyə hazırdır. İTV-nin Moskva müxbiri xəbər verir ki, bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova bugün keçirdiyi briefingdə deyib. Əgər İrəvanda siyasi iradə olarsa, biz əvvəlki kimi tam üç tərəfli samitə çıxmaq perspektivi ilə Ermənistan və Azərbaycan Xarici İşlər Nazirlərini Rusiya ərazisində qəbul etməyə hazırıq deyə Rusiya Xarici İşlər Nazirliyi sözçüsü vurğulayıb.